Tural Bey, əvvəlcə belə bir sualla başlamaq istəyirəm. Ümumiyyətlə, bu gənclərin qarşılaşdığı hansı problemlərlə daha çox müraciət edirlər gənclər? Siz sualı belə versəydiniz ki, gənclər nədən şikayət eləmir? Onda daha qısa cavab olardı. Nəinki nədən şikayət eləyir? Yəni, nədən şikayət eləmir ki? Demək olar. Yəni, hər şeydən şikayət edirlər və təəssüflə qeyd eləməliyik ki, Gənclər və İdman Nazirliyi adında bir nazirliyimiz var. Onların da işi nədən ibarətdir, heç kim bilmir, görmür, düzdür. Yəni, eşitmişsiniz Gənclər İdman Naziri. Məsələn, mən axırıncı və Azad bəyin müsahibəsini onun öz sağlıq durumunla bağlı mediaya çıxmışdı. Və salam, yəni gənclər başdan ayağa belə deyək, bir mənada indi bunu necə ifadə eləyək ki, yəni sahibsiz qalıblar, böyüksüz qalıblar, qalıblar ortada, gənclərə sahib duran yoxdur. Təəssüflə qeyd edirik ki, dövlət də sahib çıxmağı bacarmır gənclərinə.